Nə olar istəsəz, unudun məni. Dünyadan, insandan, bir də özümdən yaman incimişəm, ovudun məni. Adımı adların içindən silin, elə unudun ki, salmayın yada. Güya arzuların dadına baxdım, tükəndi bir ömür, hey dada. Bilirəm, unutmaq adətinizdir. Ən ülvi hissləri siz dəmə verin. Harda unudulan sevgilər varsa, mən yiyə duraram, siz mənə verin. İndi unudulmaq təhlükəsindən qurtara bilməzsiz getsəz damarsa. Hamı unudacaq bir-birini, canında unutmaq virusu varsa.